Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Əli Əsədovdan qərar. Mühüm dəyişiklik orta ixtisas təhsili üzrə ixtisasların təsnifatında dəyişiklik edilib. Bundem az xəbər verir ki, bununla bağlı Baş nazir Əli Əsədov qərar imzalayıb. Qərar Azərbaycan ordusunun tələb və ehtiyaclarına uyğun olaraq gizir hazırlığının həyata keçirilməsi məqsədilə qəbul edilib. Qərar ilə orta ixtisas təhsili üzrə ixtisasların təsnifatına əlçan aparatların texniki istismarı və müdafiə fəaliyyəti sahələr üzrə ixtisasları daxil edilib.